Üzeyir müəllim, buyurun. İranın Zəngəzurda hərbi baza yerləşdirilməsi fikrinə münasibətiniz? Bu İranın arzusudur. İranın arzusudur, amma onun reallaşdırılması mümkün olacaq, olmayacaq. O mənə elə gəlir ki, biz yaxın vaxtlarda bunun şahidi olacaq. Böyük ehtimalla hələ Ermənistanda hansı proseslər olacaq, siz bayaqlar o məsələyə toxundunuz ki, hələ belə yəni onsuz da görmüşdük Rusiya ilə Ermənistanın mürəkkəb bu son vaxtlar olan münasibətləri. Amma Paşinyanın bu Frans 24 kanalına verdiyi müsahibə demək olar ki, bütün, yəni o bağlı nə vardısa onların hamısını açıb ortaya qoydu. Ən maraqlısı bugün artıq 1-2 saatdır Rusiyadan dəhşətli, belə deyək, dəhşətli deyən yerdə son dərəcə politologlardır, generallardır, siyasilərdir, bəyanatlar verirlər Ermənistandan. Cavab soruşurlar Ermənistan Xarici İşlər Nazirliyi. İndi böyük ehtimalla yəqin səfiri də çağıracaqlar ondan ümumiyyətlə, yəni Ermənistan... Paşinyana nə var, qayıdıb Ermənistanda danacaq da deyəcək, elə demək istəməmişdim. Yox, yox, mən bu dəfə, Zahar bəy, yəni burada məsələ burasındadır ki, indi bəzi dostlarımız, yəni biz onu da bilək ki, o müəyyən garantiyalar alıb bu fikirləri səsləndirir. Elə düşünmək ki, Paşinyan elə boşu-boşuna bu fikri səsləndirir və biləsən ki, yanında 102-ci baza var, ya biləsən ki, içəridə yəni səni hər hansı bir təhlükə, onu etibarlı şəkildə qoruyurlar. Paşinyanı etibarlı şəkildə qoruyurlar və bu heç kimə sirdir. Baxaq da hara qədər qoruya biləcəklər. Mənə elə gəlir ki, o kritik bir dönəmi keçib, onun bu bəyanatından sonra, yəni biz sərhəddə də gərginliyi hiss eləyəcəyik, atışma ola bilər, yenə də necə ki, bu günləri. Mən bir sual verim sizə. Baxın, bu son 24 saatlik əməliyyatımızdan əvvəl Fransa Yaman özünü öldürürdü, sərhədə gəldilər, mer gəldi, kim gəldi, yadınıza gəlir də həmin vaxtlarda. Ki, bir vasitə ilə Xankəndinə soxulmağa çalışırdılar, amma baş vermədi. 24 saata biz bu məsələni tamamilə çözdük. İndi biz, sizcə elə bir əməliyyat ola bilərmi ki, məsələn, sərhəd yanı biz antiterror tədbirləri həyata keçirik, belə ki, sərhəddə də onların hərbidən kənar bir terror qruplaşması var. Yevkrapı. Bəli, 10 minə yaxın. Biz hansısa bir əməliyyat həyata keçirə bilərikmi bu İranın arzusundan əvvəl? Ki, bu arzuları hamısının ürəklərində qalsın. Nəzəri baxımdan yenə də həmişə demişəm, mümkündür, amma praktiki baxımdan mən düşünmürəm ki, Azərbaycan buna getsin. Yəni, bizə hansı... Bugün də Kəlbəcərdə yenə atəşkəs qurmuşlar. Elə onu deyirdim. Yəni, birisi real təhlükə olacağı təqdirdə bizimkilər vəziyyətə nəzarə edir. Amma bugün cavab vermədik, deyəsən. Hər halda, yəni, ənənəvi olaraq bizdə bir göstəriş var da, yəni... Haradan bizə təhlükə varsa, o nöqtələr susturulur. Əgər Azərbaycan Müdafiə Nazirliyi cavab verməyibsə, o demək deyil ki, biz elə onların o təxribatını həzm eləmiş. Yəni, bunun da bəzi nüansları vardır, bəzi məqamları var. Əslində, Azərbaycanı təhrik eləmək istəyirlər. Təhrik eləmək istəyirlər ki, Azərbaycan cavab atəşi atsın, o tərəfdən qeydiyyata alsınlar ki, Azərbaycan... Çünki orada misiya var axı. Necə ki, Macron dediyi, elə o gün dünən dedi də, səhv eləmirəmsə ki, oradan bir nəfərin yaralanmasına Azərbaycan adekvat cavab verir. Adekvat cavab vermir. Yox, sözsüz. Əgər bizdə hansısa bir itki olsaydı, biz əvvəlki kimi cavab verəcəkdik. İtki olmayıb, ona görə biz humanistik nümayiş etdik. Nə Fransadan, nə Ermənistana himayədarlıq edən digər dövlətlərdən Azərbaycanla bağlı müsbət hər hansı bir addım gözləməməli. Açıq deyək ki, bu günləri hələ də separatizmi yenidən diktətmək üçün bəzi qüvvələr səy göstərirlər. Bunu açıq demək lazımdır. Bəli. Gəlin, özümüzü aldatmayaq. Bu günləri əgər Fransa o ağır silahları Ermənistana verir, əvvəl deyil ki, müdafiə xarakterli, amma bu günləri Ermənistanda olan Fransa müdafiə naziri açıq şəkildə dedi ki, orta və uzaq mənzilli silahları da biz Ermənistana verə bilərik. O deməkdir ki, artıq bu haqda danışıq olub. Yəni, biz sizə verəcəyik. Çəkindirici silahlar olacaq, amma yenə də deyirəm ki, Azərbaycanın ondan da daha güclü silahları var.